Tibbi sığorta haqqında qanuna ətən edilən dəyişikliklərə görə 2022-ci ildən etibarən qeyri-dövlət və qeyri-neft sektorunda çalışan işə götürən və işçilərdən aylıq hesablanmış əməyin ödənişi fondundan 8000 manata qədər olan hissəsindən 2% məcburi tibbi sığorta haqqı tutulacaq. Nümunə ilə izah edək. Məsələn, işə götürən işçiyə aylıq 700 manat ödəniş haqqı müəyyən edib. Yəni işə götürən işçi üçün həmin məbləğin 2%, -i. aylıq 14 manat məcburi tibbi sığorta haqqı ödəyəcək. İşə götürən işçiyə aylıq 8500 manat əmək haqqı müəyyən edib. Bu halda 8000 manatın 2 faizi, yəni 160 manat. 8000-dən yuxarı olan istənilən məbləğin, məsələn, 500 manatın 0.5 faizi, yəni 2.5 manat icbari tibb sığorta haqqı hesablanır. Nəticədə işə götürən işçi üçün aylıq 162.5 manat icbari tibb sığorta haqqı ödəyəcək. İşçi tərəfindən isə tutulan icbari tibb sığorta haqqı isə bu cür olacaq. İşçinin aylıq əmək haqqı, əlavə, mükafat və s. də daxil olmaqla 700 manatdır. Bu halda onun əmək haqqından 2 faiz, yəni aylıq 14 manat icbari tibbi sığorta haqqı tutulacaq. İşçinin aylıq əmək haqqı, əlavə, mükafat və s. daxil olmaqla 8500 manatdır. Bu zaman 8000 manatın 2 faizi, yəni 160 manat. 8000-dən yuxarı olan istənilən məbləğin, məsələn, 500 manatın 0.5 faizi, yəni 2.5 manat icbari tibbi sığorta haqqı hesablanır. Nəticədə işçinin əmək haqqından aylıq 162.5 manat icbari tibbi sığorta haqqı tutulacaq. Ümumiyyətlə 2 faizli icbari tibbi sığorta haqqı həm işçidən, həm də onu işə götürən müəssisədən alınacaq.